Salam dostlar, necəsiniz? Yeni videoma xoş gəlmişsiniz. Bugün dostlar arkadaşımın hesabında, arkadaşım deyəndə klan arkadaşımın hesabındayıq. Dostlar, klan arkadaşım mənə hesabını verdi belə. Dedi ki, yəni biraz uca yatırmışam hesaba. Baxın dostlar, görürsə 685. Dedi, yəni biraz uca yatırmışam hesabı. Yəni götür hesabı, kutu açın. RP ilə ödül yolunu aç və kutu açılımını elə. Dostlar, burada direkt görür, açandan sonra görürlər almaq istəyirəm. Satın alma gəlmesi. 60 uca və material kutusu verir dostlar. Bir de burada 60 uca indirim RP. Tamam. Bir de set verdi dostlar. Yəni 745 ucamız var kısaca. Dostum yəni mənim videomu görüb, yəni dedi ki, sən heç nə çıxmadı, ən azından mənim hesabıma aç, kutu açılımını elə, bəlkə mənə bir şey çıxdı. Bir də dostlar, RP ilə dediyim kimi ödül yoluna sizə kutu açılımı eləyəcəm. Direkt məncə bunu açım. Bir də pis oldu biraz, neynək. Buradan da bir də dostum üçün hədiyyə amblem parçası alaq. Dostlar, direkt yəni uzatmıram mən. də klassik sandıq zadı da var, onu da axırda açarıq. Yəni burada bir şey parıldayır. Yəni, RP ilə açaq dostlar, sonra ödül yoluna keçəcəyik. Bir də RP-si 100-dür. Pis oldu bu, neynək? Neynək? 50-yə keçək. Buradan 90 uc. Dostlar, bir 90 uc indirim var. Bunu yəni hardan tapıb bilmirəm. Yəni 270 aça bilirik. Bir də direkt açım. Birdən 50-yə açıldı. Opsini də 60 uc indirimlə açacağım. Kapat. 81 oldu bir də RP. 82 oldu. Hepsini alı direkt bastım. Açdıq. Sonra belə bir akrep desəni, uçaq. Pompalı, pompalı bir də qəşəngdir. Belə set, dostlar, bu çox xoşladığım setdir. Mənim də üstündə görə videomda üstü geymişdim. Sonra kar verdi, yüksələ bilir. Belə dostlar, belə. Şimdi aç. Ya kim də açmayaq, direkt şeydə açarıq. Bir də 82 necə oldu bu? Mənə maraqlıdır. Və birdən 50-yə can çıxmadım mən. Dostlar, bu nətər oldu? Bir dəqiqə dostlar. Birdən 50-yə can açmalıydım axı mən. Məncə yaxın bir dəqiqə. Hə, 360 buradan açıb, dostlar 50. Ya birdən 50-yə gəldi, o 82 idi, orada ücretsiz ödülləri verdi. Mən də dedim necə oldu? Burada da dostlar 60 UC ilə açacaqdım və 60 UC yoxdur. Onunla nə gələn sözümü açarsan sən. Dostlar, yəni biri ya 90 UC ya da 60 UC açmaq olurmuş. Yəni gələn sözdən şey eləyər onu. Direkt açıram. Buradan da 50-dən 100-əcəm. Bir də belə şey verdi. Santa. Şey verdim, direkt mutant idi bir daha adı. Silahın adı yəni unutmamışam. Emoji. Belə. Burada da belə şeylər. Bir də maşın deseni verdi, onu da şey edəcəm. Bir də burada hepsini alaq. 4 dənə şeyimiz var. Bunlarla da 36 koleksiyon oldu qardaş. Şimdi biraz koleksiyonu az zaman yine yavaş yavaş kaldıraq. Sonra burada dostlar görevlər var. Bunları şey eləyək. Yəni özü eləyə biləcəkləri saxlayacağam, eləyə bilməyəcək. Məsələn bu 50 şey. Məsələn eləyərik, prosta gec eləyər biraz. Məsələn M4 dənə şey 2 alar. Bunu da eləyərdi. Əslində niyə aldım? Sonra bu nədir? Ronda. Ronda girməz məncə dostum. 83 oldu dostlar. Bu buradan da 20 ucu gəldi. Və Scar deseni gəldi dostlar. Nəyə verdi bu Scar deseni? Onu da baxaq. 50 dənə kalıcı silah kaplaması alanda verir. Koleksiyonda da hepsini ala basaq. 60 dənə buradan. İşte şu an biraz bir şey aldıq. Bir də burada bir də şey var. Eğer parçam varsa onu alacağım. Burada dostlar heç parçası azıymış biraz. Burada bir şey var, o şey demək istəyirdim. Kutu açılımı üçün bir də indirim almaq istəyərdim. Amma azdır biraz parçası. Burada mən başqa bir şey axtarıram, onu da alıb böyük ihtimal. Dostlar, bunu deyildim, bundan 10 dənə. Onu da alıb maalesef. Maalesef deyəndə yəni alıb. İnternet biraz. Bunları açdıq. Dostlar, belə yəni direkt ödül yoluna keçək buradan. Ödül yolu. Direkt uzatmadan ödül yolunu da açdım. Hepsini ala basıram. Burada mən Sasuke ilə Naruto istəyirsən sən də ya başqa bir şey alaq. Mən də Sasuke ilə Naruto aldım. Sasuke ilə bunu. Hər şey dostlar. Naruto istəmə, yəni bu boyda moda gəlib Naruto istəmir. Sasuke alaq. Bir də sən özün seç, yəni sonra şey olmaz. Bir də bu qızı alır. Qız yəni adını tam bilmirəm. Sən bir belə. Bunlar. Emoji verdi. Sonra belə səs paketlərini verdi. Sasuke seti. Kaskı. Kask yəni çox belə əladır. Bir də bu seti verdi. Yəni, şimdi quşanmıram. Yəni envanterimizdə baxacaq. Bir də burada hepsini ala basaq. Buradan da 44 dənə şey. Bir də buradan popüləri. Popüləri də yəqin ki mənə atar. Neyse. 215 UC-si qaldı dostlar. Qalan da bir envanterimizdə bir şeyə baxaq, sonra qalan. Sən direkt bundan keçək. Burada məsələn yəni bu sarı yox alınmaz. Bu birini seç. Sağdakı. Buradan da 5 koleksiyonu artırdıq. Bir də bunu şey eləyəcəm, sentezləyəcəm. Səs paketlərindən də hansını istərsən seç. Mən Naruto-nunkini almışdım səhv eləmirəmsə, hə, dostum yanımda. Sonra yanımdadır bir də klanımda olan adam. Onu da deyim. Bir də buradan setlərdən hansı yoxdur səndə? Bu mövcuddur. Bu ikisindən məncə bunu seçək. Özüm də səhv eləmirəmsə bunu almışdım. Başqa nə qaldı? Hə, bir də bu var. Bundan bir də bir də verəcək. 2 də bu sezon şeydir dostlar, nihai şeydir. 2 də bu sezon üçün aldım, 0 UC nihai ata bildi. 2 də gələn sezon üçün alacaqdım. Birini aldım, birini də indi RP-dən verəcək, ondan dostum özü alar. Bunlar, başqa nə var, nə var, nə var. Yavaş-yavaş gidiyorsa dostlar, başqa bir şey görsük onu. Qalan 5 deyə bundan aça bilirik. Açaq. Üçü mənim ikisi. Belə açaq. Bir dənə belə biləyəm. Sonra mənə heç nə çıxmır yəni buralardan da. 1 0 UC-yə basaq, bir diqqətli olun. Sonra 10 UC getməsin bir də boşuna. İkinci dostum açdı. 10 UC də basın. Biraz çox. Bir də taktikdən sonra biraz mı arasın, ondan sonra sən. 3 klasik taktiğim 1, 2, 3 direkt bastım. Buradan nasıl bir şey vermir. Boşuna yəni ümidləndirməyək. Sumu da özümü də yəni ümidləndirməyim, amma başqa şeylərdən verə bilər bir şey. Tam bilməm, amma verər məncə. 10 UC seçdi, yəni mesela bir də yəni öz hesabıma yaddan çıxmışdı dostlar, yəni video baxırsınız biləsiniz. Dostum, istəyirsən? Yox. Yəni o qədər bir şey çıxmayacağına güvənir ki, istəmir. Başqa bir şey məncə yoxdur. Direkt hər yerə bastım. Ne istəyirdim? Bir saniyə. Neyse. Özü danışmır dostlar. Direkt hər şeyi mənə salıb, hesabımı mənə salıb, amma yanımda da koleksiyon, hə, koleksiyon. Buradan da paltar paylaşmadı bu. Burada yəni bunlar paltarları paylaşa bilir. Direkt başqa bir şey qalmadısa, direkt girək məncə. Yəni hər şeyə girdim. Neyse onu 0 UC atacaq dostlarım o 2 dənə. Bilirsən biri mənim atarım. Direkt yəni mən yenə klassik taktiği. Mənim yəni birdən bir deyə bomba çıxmışdı, amma görək dostuma başqa bir şey çıxacaq. Yəni oyun çox pis kasır. Nədən də bilməm ki. Yəni siz bəlkə videoda bilməm görərsiniz, görmərsiniz, amma oyun kasır baba. Kasıma var oyunda. Hep yəni sadə elədim bunlar yəni yəni. Səbrim çatmır. Bir dəqiqə keçili deyil ya. Yox, keçilə dönmüş. Neysə gəl. Xüsusən yəni, kasmağı hiss ediyorsunuz oyunda. Bilməm niyə belədir. Yəni MS internetdən zaten olacaq bu ehtimal. Direkt dostum bastı və fazla parça verdi. Neyini? Bir də 10 UC-yə basmaq istəyirəm. Yəni onların hamısını 0 UC-yə bastım. Bir də 10 UC-yə basarım. Direkt bastım. Maalesef yeni parça. Yeni parçalarla bir şey ala bilərsən. En azından. Bu səfər 60 UC-dir bir də. Bir də son amblem sözü almışım. Bir də amblemi basıram, sonra keçirəm 2 suite. Amblemə baxırdım. Yəni 0-dır, yəni bir həftədə bir şey olur, 0-dır. 4 dəfə deyəsən basıb, burada 4 yazdım. Direkt bastım və maalesef yəni mənim hesabım kimi heç nə çıxmır, amma yəni burada çox pis səs çıxdı, bilməm sizə nətər gəldi. Böyük ehtimal sizə gəlmədi, amma gələ də bilər. Yəni əsas keçdi X-ü. Yəni X-ü, yəni bütün ümidlərimiz X-üdədir. Onlar yəni yalandan basır, amma X-üdə ciddi bir basmaq lazım. Deyək, birincinin dostum özü bastı. Və mor, amma mordan da bir şey çıxa bilər. Yəni şey olmaz, material zad verə bilər. Verin. Bax, sən açdın. Mən açdım. Klasik taktik. 3 dənə. Ne. Həll edəcək. Direkt bassan. Çox tez basın, biraz taktik elə. Yəni, öz bəxtim, yəni dostumun hesabına da yəni yansıtmışam. Bir də belə bir taktik eləyək. UC-yə girək çıxaq. 1, 2, 3. Sonra direkt bassın, bax, direkt. Və bir də dostlar, bir dəqiqə hesablayayım görüm şey olacaq. Yəni 20-yə çatdıra bilməyəcəmsə, yəni bu pislərə də basım. Əgər çatdıra biləcəmsə, yəni şey eləyim. Yəni 20-yə bir dəqiqə nə qədər var ondan? 8 dənə var. Yəni 8 deyə 80 UC ora geçsə 80. 12 deyə də burada olacaq. Yəni 80 UC qalacaq, onunla da 40-dan atacaq. Hətta deyəndə 20 UC atacaq. 100. Yox, heç çatdıra bilməyəcək deyəsən. Yəni, çatdıra bilməyəcək deyəsən. Yenə 12 oradan. 12, 8 dənə qalır. 8 dənə də 20 UC-dən atacaq. 10, 160 UC. Yəni yox, çatdıramıyor. Yəni bu pisləri keçək məncə. Çatdıra bir şey direkt bundan sonra amma bu pislərə keçək. 1, 2, 3 direkt bastım. Silah çıxartsam zor olardı amma yenə. Bəlkə material verəcək. Axıracan gözləyək. Yox, bir də sən buna bas, sonra iki sağdakına. Yenə heç vermə. Yəni, əvvəlki videomu izləyənlər bilir. Dostlar, yəni bu üçüncündə mən material çıxarmışım. Yəni heç də çıxmadı videoda, amma video material. Yəni video baxıb yəni özünüz görəsiniz onsuz. Yəni buradan mən şey verməyim. Direkt yəni məncə buradan bir şey verər. Çünki heç nə vermədi hələ ki. Hələ ki. 2, 3. Şimdi direkt. Və bir şey verəcək görə. Buradan mən material vermişdi. Görək dostuma. Yenə heç nə, yenə heç nə. Qayıt məncə əvvəlkinə. Birinci məncə daha mantıqlıdır açmaq. Çox qoydu dostum. Keçli. Çox tələsmə, çox tələsmə. Tez-tez açma. Bir də dostlar, yəni hər şeyi onsuz göstərmişəm. Bir də endirimlər 40% çıxsa yaxşı olar. 20-30 nə? Yəni onsuz elə o qədər yəni yüksəltmək fikrimiz yoxdur. Yəni dostumun yəni yəqin ki fikri yoxdur. Yəni, bəlkə yüksəldərəm, yəni bilmirəm hələ, yəni çıxsa yüksəldərəm də. Mən də seriya çox tez-tez basmağa başladıq. 1, 2, UC-yə bas, çıx. 1, 2, UC-yə bas, çıx və 3. Boya verdi, boya. Sonra özü atsın bir dənə də. Evet, dostum şansını nə verəcək? Heç də vermədi. Hə, dostlar, bunu da izləyicilərimin şansına açıram. İzləyicilərimin şansına. Yine pembe geldi. Ne kadar pembe verəsən tabii. Bu səfər də bəyəni atanların şansına video basam. 20 UC-yə bax, bəyəni atanların şansına. Bastım direkt. Direkt geçiliyə basam məncə. Heç cür heç nə vermir. Yəni oyun bizdən dirəşib. Yəni təklik mənim hesabımda da o qədər basır, burada da o qədər basır, heç nə çıxmır. Evet. Aa, buradan da oradan 10 UC ala bilirik. Doğrudan bilirəm dostum ara gelir. 10 UC buradan ala bilirik. Yaxşı yadıma saldım. 3 deyə ala bilirik deyəsən. Ya 3 deyə ala bilirmişik, son bir deyə şeyim qaldı. UC də 60 UC qalıb. Ne bir deyə də 20 likdən bastıq etmək. gəldi, bir də burada səs. Yəni, sizə gəlmir böyük ehtimal, amma gələ də bilər, yəni tam bilmirəm. Yaxşı, yəni dozu tez-tez bütün müziği qurtarasın. Görək biz nə varıq, nə vururuq. 1, 2, 1, 2, Yenə pəmbə verdi. Yəni ən azından mənə bir şey vermişdisə, görək nə verəcək. Materyali bir də baxsız, yəni bir yerdə şey verib, yəni o video baxıb özünüz görün. Buradan yəni deməyim sizə. Son bir yerə basırıq. Axırıncını da başqa bir şeyə basaq. Getliyə basıram ki, bəlkə bir şey verir kasa. Oyun da kasmır, belə yəni ki, deyim ki, bir şey verəcək. 2, 3. Deyəsən ikisi şey, nihai aslında babat oyun kasırdı. Amma böyük ehtimal internetdən əlaqəli bir şeydir. Yəni, neyse, son bir qaldı. Bir son bir də qalmadı. Yəni, 10 öcə qaldı. Onu da dostlar nəyə basaq, nəyə basaq. Yəni saxlayım, sən amblemə basarsan 5 ucu olanda 4 gün sonra ya bir dəqiqə. Burada da doğrudan burada da çatmır. Onun üzərinə nəyə basa bilərik? Yəni, bunlara heç girmək istəmirəm. Yəni bunlar yox. Mən olsaydı basardım. Bu da 30 ucudur, yəni bilirsiniz. Yəni buradan da şey almaq olsa desəm. Buradan dostlar bir yerdən ya alaq məncə. Burada alıb ya indirimi. İndirimi almışsan ya qalıb. Yox, qalıb qəşəng. 25 dənə məsələn hardan tapa bilərik? O bir yerə baxım. Buradan 50, buradan dostlar 50 materialda materyal 50 uğurlu parada dostuma qazandım görürsünüz. Yəni, sağ olun, yəni. 50 uğurlu para aldım. Bu 100 deyə də sağda bir şey verir, ona görə hamısını almalısan bunların 100 deyə versin. Nereden tapaq, hardan tapaq? Yerdən tapmalıyıq dostlar, ondan 25-də olmasa yəni mən öz hesabımdan atacağam dostuma. Yəni hə buradan dostlar yaxşı adam olsun. Yəni 2 saatdır mən axtarıram. Buradan yəni almaq olur. Hardan almaq olur? Prosta mən öz hesabıma almışam. Prosta burada paltar zad da almaq olur. Bunu da sizə öyrədim bilməyənlərə. 50 deyə də buradan şey verdi. 50 dənə bir deyə açaq buradan. 20 dənə qəşəng. Ayda çatmır yenə. Bitti ayda. Bunlar bitib. Bunlardan mən almışdım şey verirdi. Mesela burada bir də almaq olur. Bundan 90 paraya bunu kartları 90 paraya. Sonra set bu seti mən almışdım 315-ə. Öz hesabımda almışam. Bilmirəm videoda böyük ehtimal göstərməmişəm. Burada hardan bir şey eləyə bilərik? 5 dənə dostlar 5 dənə tapmalıyıq. Yəni öz hesabımdan atarım. Şu an öz hesabım ən yaxşısı girim öz hesabımdan açım. Çünki 10 ucu saxlamayaq da məncə. Ya saxlayaq nə deyirsən? Bu nədir? Bir dəqiqə. O ödülü al. İnşallah verər. O qəşəng. Yaxşı oldu verdi buradan. Verməsə dostlar öz hesabımdan ataram. Şu an hesabım biraz, yəni oyuna girmək zad biraz vaxt alacaq. Onun üçün şey eləmədim. Yoxsa mənim üçün problem yoxdur atmaq. Mən dostlar 2000 dənə bundan var, yəni yığmaqdan yəni bilmirsinizsə yəni deyim 2000 dənə dostlar bu pardon adı avantaj kuponu var məndə 2000 dənə öz hesabımda. Bir şey gəlsə yəni direkt alacağam. Giririk 10-cu basırıq, çıxırıq. İnşallah axırıncı atış inşallah bir şey verər. Son atışımız dostlar 3. Direkt dostum atmaq istəyir, mən atım. Mənim atmağımı istəyir. Şey, bax burada bir də çox pis kasır. Yəni bir də yəni kasmağı yəni özünüz hiss elərsiniz. Yəni basıram 2 saat sonra şey olur. Gəlir ekrana. Direkt bastım, yəni biraz da qalsa yəni oyundan atacaq məni və maalesef. O qədər şey axtardıq elədik və heç nə çıxmadı. Bizim hesabını götürdü. Bəlkə bir şey bilir eləyir. Gözləyək. Koleksiyondan içərisində başqa bir şey yox, hamısını aldım. Yəni dostlar belə də. Dostlar mənim hesabım. Hesab götürüb dostum nəsə eləyir tam bilmirəm amma. Oo, qəşəng. Şey popülerlik. Oo, qəşəng sağ olsun görsən dostum 10 diamonddan attı. Çıxar uduram. Dostlar, bir də populyarlık yarışması başlayana baxmamışam, yoxsa yəni bu qədər dalda olmaram da. Sağ olsun dostum, bütün populyarlığı. Oyuna gələn bütün populyarlığı mənə atır. Neyse qalan, yaxşı bəs qalan sər qalsın deyəcəm, bir şey qaldı ki. Sağ olsun dostum da hər şeyi mənə atdı. Belə. Dostum sağ olsun belə atdı. 10 dəfə dedim amma sağ olsun, öpürəm səni. Bir də 8 kanı uduram. Dostlar, bir də populyarlık atmaq istəyən olsa mənə ID-mi göstərim. Dostlar, kimsə mənə populyarlık atmaq istəsə ID-m budur. Direkt demirəm, yəni onsuz burada yazılıb, kim istəyir baxıb, yəni populyarlık ata bilər mənə. Atanlara da buradan sağ olsunlar. Belə bir şeydir. Neyse dostlar. Bir də kanka olmuşuq qışdan. Qışdan da kanka yox onsuz. Bir də klasik sandığım varsa açaq. Video biraz çox uzun olur. Amma neynək? Bu da dostlar gələn sezon üçün indi bir də alacaq. RP-də biraz qabağa getsin. Klasik. Direkt hələ buradan gedək, orada klasik sandıq açarıq. Birinci malzəməni həmişə klasikdən başlayır. Birinci malzəmə ilə başlayır. Birinci mənlə. Dostlar, ses çox pis gəldi. Bizim dostum atsın, yəni geçliyə basmayınca səsi. Kodunu almışam amma səsi gəldi. O qədər tez yoxdur. Təşəkkür. Bir şey vermədi amma. Oo, bundan daha çox var imiş. Bundan direkt 10-la açacaq. Bug eləmək istəyən dostlar, görürsən, mənim öyrətdiyim bug eləyir. Dostlar, yəni. Baxın, görün də, yəni nə buglar çıxardıram. Bu, yəni ikinci bilən adam yoxdur, yəni mənim videomuna baxıb başqası eləyə bilər bunu. Dilək tut. Tezdən gəlib deyə, yəni hamı indiləyə bir şey olub, tezdən tutmaq lazımdır. Birincini basın, yəni yadımdan çıxmır. Telefonu bastım. Bax, səsi də gəlsin, yenə bir telefonu. Və maalesef heç nə vermədi. Niyə? Bilməm, mən çox pis gəlir səssiz, yəni sizə bilmirəm necə gəlir. Onun üçün direkt keçirəm sizə çox. Gəlirsə əgər, yəni qulağınız batmasın. Yəni bir kolleksiyon tutmuyorum. Yəni bir də bir şeydir, bir-biri qaldırasın. Belə bir şey, heç nə çıxmadı. Belə bitdi də dostlar, video da burada saxlayaq məncə. Video da belə keçirəm və birləşdirim də. Siyahən birləşdirmə. Material da 3 dənə oldu. Və belə videonu məncə bitirək. Yox, uzatmadan bitirək. Və bir şey söyləmək istəyir deyəsən. Söyləmək istəyir. Çatmır, ya. Oo, boyası yoxdur. Boya. Thompson. Başım bax. UMF istəyən ölüm duyusun. Sonra UMF ölüm duyusu alacağım qaqaşsın. Klandan gelinməyəcək. Sonra buradan bir yerdən səhv eləmirəm çalmaq olurdu bir dəqiqə. 100 dənə, 4 dənə almaq olur buradan. Yəni başqa. Dördüsü var ya, o buradan da almaq olur. Bunda nə yox amma bir. Sən niyə bu paralardan bu qədər azdır? 3-4 yerdə buradan aldıq, sonra başqa hardan ala bilərik yox fikirləşək. Yəni, dostum da yaşlı seçib. Bunlar da alıb. Hər şey suit. Yenə yəni uca basarsın özü üçün. Bu şey parçası var. Mesela dostuma biraz boya zat tapdım, yəni. Hardan tapa bilərəm mən boya bir fikirləşim. Bir dəqiqə. Şeydən uğuru paranı azaddan almaq olur. Olur, dəqiq. Sözü görüm, uğuru paranı almaq olursa məncə alaq. Dəqiq olursa əgər deyəcəm. Buradan olmur. Burada yoxdur. Əmin sanım olduğunu. Üçüncünə girək. O olurmuş qəşəng. Gör neçəliyə lazımdır. Yəni əgər az olsa alacağam. Yəni video da fulliyək də direkt UMP-sin. Neçəliyə lazımdır? Yəni tam alım da dostlar, yəni yalandan parçası getməsin. İstəyirsən dəqiq almaq. Qəşəng. Tam 33, 7, 47 deyə lazımdır. Klandan da dostlar. Bir də elə belə baxım, yəni səviyyəsi azı deyə ki olmur, amma inşallah səviyyəsini qaldıracaq inşallah. Hər yerdən yoxladıq, yəni özü də istəyir, yəni videoda səviyyəsi qalxsın istəyir, ona görə alıram mən. 47 dedim, neçə dedim? Dostlar yadımızdan çıxdı, neyini? İndi şey eləyirəm, baxarım. Bir də alım direkt, buradan baxaq. 4, 6, 80 də niyə lazım idi sənə? 46 deyə lazımdır. O, maksı eləməyək. Ha, buradan yazmaq olur da buradan. Yazaq direkt 46. 194 dənə. 100, tam 100 parçam qaldı, tam 100 parça. Ümumiyyətlə də ölüm qulsuna. Bu bir də mənim qısalt. Nəysə mən demirəm tay. Videoda görün baxın. Dostum özü məncə bir şey eləsin. Tam çatdı. Şey. Və 4-cü səviyyə ölüm duyurusu aldı. Mən bunu yüksəldərdim. Nəsə videoda dediyim kimi videoda baxın, videoda indi görəsiniz nə demək istəyirəm. Son görünüşü də dostlar belədir, yəni. Yaxşıdır, amma yəni 3 materialə dəyərmi? Yəni məncə ölüm duyurusunu aldım. Bəsdir məncə, başqa bir şeyə ehtiyacı yoxdur. Başqa da başqa bir şey fulləyərsən. Nəysə direkt çıxaq. Dostlar videoda biraz uzun oldu. Uca güdür. İnternet bezdirir. Sonra məncə burada video bağlayaq. Sağ olun, salamat qalın. Video bəyənib abunə olmağı unutmayın. Bir də yorum yazmağı unutmayın. Sağ olun.